Sosial şəbəkədə təhqir yazanda pis olmuram, onu ondan betər təhqir edirəm. Anamı, atamı, qardaşımı, ailəmi küçədən tapmamışam. Kimsə durduğum yerdə gəlsin, məni söysün, deyim abırma qısılım, onu da ailəsi, anası otursun, işində gücündə olsun. Məni incidir, mən də onu beş bətər incidirəm. RTV Axşam Azəsinadan xəbər verir ki, bu sözləri aktrisa Pərvin Abiyeva həftənin qonağı verilişində deyib. Sənətçi sosial şəbəkədə ona yazılan təhqirlərdən danışıb. Geyimlərindən danışan Abiyeva son vaxtlar açıq-saçıq libaslardan istifadə etmədiyini bildirib. Stat: Məşhur adamlarda qınaq olur, istədiyin kimi yaşaya bilmirsən, geyinmirsən. Azad ruhlu insanam. Geyimimdə danışığım da özünü göstərir. Çox şey geyimlə danışıqla deyil. Müəyyən bir vaxta qədər daha açıq geyinirdim, son vaxtlar açıq geyinə bilmirəm. 2-3 il bundan əvvəl rahat çimərliyə gedirdim, cəmiyyət içində çimərlik geyimində olurdum. Artıq yox, utanıram. Dənizə xaricə gedirəm, Azərbaycanda yox. Çəkilişdən ehtiyat etmirəm, abır gəlib. Yaşım verdiyi bir şeydir, nədir bilmirəm, amma rahat deyiləm.